Salam əleyküm. Saat 12-dir. Yola çıxırıq birazdan New York'a. Görək bugün başımıza neler gəlir. Mama oğul, belə ev haqqında ümumi nədir sənin təəssüratların? Ev çox əla evdir doğrudan. Meşənin ortası necə lazımdır, manqal falan hamısı. Məncə bir dənə şey odur ki, gəl çox qalasan qalan. Çox qalasan, hə. Bir gün az evdə çox. Yuvar müəllim, sizin nədir? Necə məyus dedi, bir gün çox az idi. Ədəbsə də da. Sənin də fikrin aydın oldu, hə. Görə hələ o əsəbi olan zəhər toluğu nədir? Qəşən xoş istirahat elədi, nədir? Toya gələsiz sən. Allah xoşbəxt. Subaylarçıl olsun. New York beklə beni, sən mi büyüksün, bən mi? Bir dənə restorana gəldik, adı The Big A, Böyük A. Yer budur. Açıq dünən o qədər yemək yemişik, mən yata bilməmişəm. Düz əməlli. Yəni çox yemək yediyimizə görə. Oy da, bura necə qəşən yerdir. How you doing? Bunlar belə deyil. Üstü. Ooo. Buna ne kişi girdi belə? Burada odunlar. Qadimsko şeyler var. Divarda. Ha, çöldədirlər. Restoran kitabxanası var belə. Bura əməlli kino yeri. Deyilər biz əzbəri. Biz ama çöldə oturalım. Ha? How you doing? Hi, I'll be right back. Okay. No worries. Ayda necə belə minnoş, şirin qaqaş. Və belə ləzzətli masamız, masa örtüyümüz. Hə? Və özdə buranın belə gölə mənzərəsi. Göl dediyim gölməçə də, yəni. How you doing, man? Great. So, we have few questions. Yes, sure. So bruschetta, how many comes it with? Biz şəlaləyə getmədik dünən. New York'da çıxmadılar ya. Dünən elə bilmədim. Okay. I figure you guys like to get started here. Wow. A bruschetta. Caesar. Wow. Enjoy, right? Thank you so much, man. Take it easy. Deməli, bruşeramız gəldi. Sezar salatı. Ya bildiyin qaqaq, çörəklə kahıdır da. Bir dənə də soğuk. Nasıl Sezar elə olur? Bir də sos qoyurlar, pendir, parmijan. Bəyəndin? Bir dəfə Sezar zakaz elədim. Adi mənası kafe idi də belə. Yedim görürüm toyuq yoxdur. Getdim üstünə ki allatmışsınız da mənə toyuğu hanı. Dedi Allah toyuq salada dairə olur, Sezar saladı belə olurdu. Sonra internetdə də baxdım ki düzdür. Çörəyə çox az qoyurdu, ancaq kahıdır. Sezar salatı. Deməli ancaq kahıdır. Suxarı heç mənə bir dənə düşdü. Kahıdır, pendirdir. Toyuq olmur ama. It's okay. Yaxşıdır. Bir dənə belə kalamari gəldi. Onu da indi yəsik. Hesab gəldi və hesab ümumiyyətlə $46 elədi. Baxın burada çay boy verməzdən əvvəl sizə təklif edir 15-18-20% verin. Onu da verib onu xoşbəxt edirsiniz. Dələdir, nədir? Yemək nəsə var? Yemək var nəsə, atanında var. Yaşlı. New York yolcuları! Pis olmadı yemək. Hə, normal. Yox, yəni çox yox. Də, yəni... Normal də, yaxşı. Xudu, açığı. Biraz salat yedik, biraz bruschetta yedik, kofe içdik, kalamari üstündən. Dünən çox yedik, yediyimizə görə. Bugün az yemək qərarına gəldik. Gədək, onsuz da New York'da tıxacıq da. New York'da babat restoranlar var, mama oğlu bilirsin. Sən olmuşsan New York'da. Ama ne vaxt axınızda? 6 il bundan qabaq. Doğru deyirsən? Məllim New York'da 6 il əvvəl olub. İndi sənin təəssüratları var da çəkəcəm ama. Maraqlı olar, ama mənə də çox maraqlı deyəmişsin. Geçen, 6 sən 6 il bundan əvvəl onda yaxşı gəzmişdin, yoxsa necə? Bir gün gəzi düz zaman səhərdən gecə 12 kimi. Ama eyni effekt öldü, onda pulun da çox deyildi. Yani çox deyildi. Onda böyle kontravla gelmiştim, tələbə kimi de. Yani. Qəşəng! Ama indi vəziyyət başqadır, mama oğlu. İndi daha bir ağdamlısa yani. Daha, double da. Qəşəng. Deməli 29.57 bir.
Bu bir qana xərclədiyi pullardır. Demək biz ümumi pulu xərcləyirik. Kim nədir xərcləyir, axırda onu 4-ə bölürük. İndi Vüqar çox pul, çox dediyim çoxlu çeki var. İndi onu hesablayacaq nə qədər pul xərcləyib. Oradan çıxdaş eləyəsik. Nə qədər oldu o kişi hələ ki? Hələ ki 63 oldu. Sonra 5.99 bir. Buz da bu. Boşuşmam, sən hər sonra belə özün üçün aldığın şeyləri də bizə. Bunu sən almışsan. Sonra. Tərpənirik. Sən adres. New York'a. Görək başımıza nə iş gəlir. New York'un probkası. Açığı mən özümə söz vermişdim ki, maşında video çəkməyəcəm. Çünki bir dəfə buna görə polis məni saxlayıb. Amma olsun da göstərim bunu biraz. Yəni, belədir vəziyyət hal-hazırda. New York dünyanın ən çox belə probkası olan şəhərlərdən biridir. Hə də biridir, çünki Tayland falan var, orada da probka olub. Bildiyimiz Bakı kimi sürürlər də, yəni ara kim boş yer tapdı, soxun başına ora. Nəysə, çox qısa bir məsafəni 40 dəqiqə göstərir navigator. Biz də sürə-sürə gedirik, görək axı nə olacaq. Bəli, New Yorkdayıq. Bura bizim məhlədir. Məhlədə əsasən qaradərlər yaşayır. Bunu deyin biləsiniz. İndi evimizə. Ev bax burada. Aşağıda guest house var, oradadır. Mən də sizlə bir yerdə birinci dəfədir girib baxacam, görüm nətərdir. O yandırardınız da işi. Aha. Göz. Nə? Alçaqdır. Hə, biraz elə bil. Baxın, mənim başım haradasa dəyir də uşaqların da elə. Amma ümumi götürəndə ev belədir. Çox vardı da, prosto. Çox balacadır, prosto. Olsun da, yəni bir günlük pis deyil. Burada bir dənə belə otağı var. Bir kravatıdır. Və burada pəncərəsi var, belə pləkana baxır. Bizi ilə padval çəkəcək. Hə? Bəniyan çəkəcək, padval daha yaxşı. Açıqdır. Onsuz da belə yer verəcək. Axadın işi. Hə? Axadın bu qarda. Mən də istəyəm. Açığı, başqa ev tapmışdıq. Prosto o ev vermədi bizə. Dedi ki, sən Airbnb-də review nazdı. Bilmirəm, burada kim yapacaq? Evi. Valla. Qoyun ha, hamam tuvaleti var, kuxunyası belədir, o biri otağı. Wow, biraz daha yekədir, diğer spanisi. Burada mən yatmaq istəyərəm açığı. O kravat da, nəciz dedim. Qoy bu dəfə mən deyən olsun da, mən şey əziyyət çəkmişəm bir dəfə. Otaq seçimində. Açığı dünənki o evdə Smeşovo elədik, daha doğrusu domino daşlarını seçdik. Kimdə az xal olsa o divanda yatacaqdı və o bir qoşa mənə düşdü, kök kəşə. Yorğan ikimizdən biriniz mənə deyirsiniz, incimi, mən divanda yatıram. Yorğan yoxdur ki, ekstra. Mən bilən yoxdur. Qaqaş, yoxdur. Deyan, bu nədir? Abdə, bu yorğandır. Bə, mən nə? Bu da yastıqdır. Bax, adam əsəbləşdirirsən, nə məllim? Yaxşı elmə. New York'a gəlmiş, əsəb elmə. Xalacinlikini açırıq, görək nə var. Hoppa, pivə. 3 dollar. Boşuş mənim. Nə 3 dollar? Pulsuz deyildi ki. Məncə pivə pulsuz idi, elə yazmışdı. Coffee best enjoyed with glass of ice 3 dollar. Sağır, hər gün biz içində nə alırıq? Aa, yox, hep pulsuzdu məncə. Amma Wi-Fi-nin kodunu yazmışdı. İndi Wi-Fi-nin kodunu əllə eləyəcəyəm. Nəysə, gelir indi. Bir dənə restorana yemək yə, ondan sonra görək New York'da nə inirik, hara gedirik, nə ayırırıq.
Ela Hemay, seni Brooklyn küçelerinde artık görmek istemedim. Sana Sumgayet'i daha yani. Sen Sumgayet'i birazdan görersin. Peki, niye? Yine geldi de, Sumgayet yakışıyor. Ne mena da? Cedek görersiniz. Gözü. Yavrum be! Düz merkezde böyle bir tane güne bakan. Çok teşekkür ederim. Demek Brooklyn'deyim. Burada esasen Yahudilerin ya post-sovet ülkede yaşayanların daha çok yaşadığı tarafıdır Brooklyn'in. Geldiğimiz yer ise Cafe Village'dir. Əməlli bildiğin şeydir, kebab isi şehirde. Hamısı Ruslardır yaşayanlar, Yahudiler. Hatta bu restoranda görürsünüz. Ekserler Yahudilerdir. Demek Çanakkalar restoranı, əməlli bildiğimiz. Burada hamı ucuzbız. Ucuzbız. Azerbaycan roast kidneys, yani Azerbaycan yemeği ucuzbız burada var. Mother in law chicken. Kaynana toyğu. Başka ne var? Dolma olmalı burada. Qutablar. Dolma olmalı, deyə dolma. Qutabın məsələn bir dənəsi 2 dollar yarımdır. Nə var? Dolma. Dolga da var. Aa, hamısı Azərbaycan yeməyi. Bunun mikrofona yaxın. Yani ev çörəyi, təndir çörəyi. Ama oğlan da yemir. Kesir kamera. Kameranı koyup kesir. Ya da bu boyda gelmişi derim çekim. Sonra GoPro falan. Eşik olsun. Bakın bizler sizin için olsun. Ev. Ev kampotumuz da var. Necə lazım? İndi yeməklər gələsidir. Demirəm nə zəkaz elədik. Belə çəkərəm daha maraqlı olar. İlk salat çoban. Çoban onun üçün bunlar. Çoban salatıdır da bu. Shepherd salad. Yox, shepherd salad, Greek salad. Greek salad. İndi ondan başlayırıq. Yanına bir dənə Greek salatda. Bu rasiski Greek salatda. Üstündə belə bastırma var. Hə? Ətli də yəni. Şimdi onun üstünden gelenleri göstereceğim. Salat yaxşıdır. Açılır. Böyle o bir şeylerine kadar olacak. Şüper ha. Köşem. Bir daha onun sarımsağını da kalktı. Sürke sarımsağı. Ben ya. Bugün başları geçecek. Kumbo'ya gidelim. Necədir? Bizdeki daha yaxşı ama pisti. Yola vermiyorlar. Vaxtım çok değerli. Umarım köşem. Sürke sarımsağı. Muş olsun mama olur. Öpürüm sağ ol. Bak burası kutabı. Kutablar. Bəh bəh bəh. Ne zaman söylerdin? Lülə. Lülə. Ben salfetkanı çək de oradan. Tabaka, tabaka da elə belə bir şey oldu, narahat olma. Tamam İmran, koy onu yerə bunu bölgüyə. Mən niyə? Kim yok? Sen de, sen de. Adama biri çıkıyor. Düz değil, he? Adama biri ama fərqli fərqli. Sakaz yediğimiz kutablar fərqli fərqli değil. Sen asla sen onu yarıya bölersin. Donbaşı yerə düşer. Deməli, uzun, kısa bir servisdən sonra bu ne kutabıdır? Qarın? Yok, bu quzu kutabıdır. Lən. Quzu kutabının, New Yorkski quzu kutabının qarına baxıram. Mən hayatımda böyle kutab yemem. Mən göy kutabı sürüyorum. Bunu da hoşlanmıram. Ama ət belə də, yəni qarın kutabında adım vermem. Kompot da zordu, az şirindi yine. Sünat beğenmedi çünkü çok şirin kompot. Şeytan ayrıntıda. Açıldır görürsün. Yakin burada Bakı yahudiləri falan oluyor. Yara çok Azerbaycanlı gelip gelir. Ya açıldır bu. Bu Azerbaycanlıdır. Beyni de Azerbaycan yemekleri. Kuba evreydi. Doğrudan diyorsun. Hala işte. Ya tezden başlayalım diyende ki bilmirdim de. Öyle bilirdim ki Yevreydi hansısa yani Rusya'da yaşayan. Ama açıqdır yazsın görmek eşek his verdi. Ne yalan diyeyim. Açıq ki yemeğimiz geldi. Çok olmasa gerek bir tane diyelim. Yiyin kimse. Çok
Ha? Çok doğru. Yani geldi bilmir indi. Değer değmez. Götür de ama. Götür iyi. Ay yaxşı. Ne ne var? Yaxşıdı. Tabaka ya. Ya. Tabaka ne dedi? Lan ne? Bu da çok çok çok. Aa, 100 var. 100. Hesap 92 dolar. 92 dolar 56 sent. 15% var. Yaxşı xidmət yox olur. Ver ona da, ona da. Hesabımız çayba ilə bir yerdə 100 dollar elədi. Yəni 100 dollara görə, yəni 4 nəfərdir. Adama 25 dollar görə çox yaxşı idi. Prosta tabakada biraz altın vurdular, yandırdılar da açı. Tabaka. Hə, heç o da ki, ay sağ ol. Əsas bu tabaka eləmişdi. O da ki, belə yəni qupquru, bir saada gəldi. Belə götürəndə hə, yaxşı oldu. Yer zad belə rahat idi. Yəni tabaka daha dadlı ola bilərdi və daha tez gələ bilərdi, amma da nayıraq. Heç nə, səfərimiz davam eləyir. Növbəti plan bilmirəm nədir. Amma nə olsa çəkib göstərəsin. Gecə New York Dumbo. Yəni ideal bir mənzərə var hal-hazırda. Mənə bəzən deyənlər olur ki, özünü çək. Amma mən hal-hazırda məndən çox-çox daha gözəl bir mənzərə var. Dedim Vüqara, dedim ki mənə bir dənə tema denə qısa Instagram videosu çəkin. O da bildiyin yəni məni mənlə mırtdaşır. Deyir ki, tullan suya çəkim zadə. Deyir amma yox da bir dənə ilham gəlmir də mənə. Kömək elə, o da kömək eləmədi. Mən də özüm istədim o mənzərəyə də daxil olum. Yəni ki mən də buradayam temasda. Bugünkü plan axşamı bu idi ki, Dumboya gələk. Biraz axşam gəzintisi eləyək. Hava qəşəkdir, hamı çöldədir, açığı yəni heç o qədər koronanda takan yoxdur. Burada bir dənə səviyyə şəkil çəkdirdim, qoydum Instagrama. Və Nihat məhz tərs-tərs baxır. Olsun, mən sizin üçün qatlanıram bütün qınaqlara ki, siz New York'u görə biləsiniz ki, gecə bu gözəl şəhər necə də qəşək görsənir. Hay mamamlı. Mən demək olar, düzsüzü da elədim. Qəşəyim, qəşəyim. Dəstəklədiyiniz üçün təşəkkür edirəm. Manhattan Bridge, yəni Long Island'la Manhattan'ı birləşdirən Brooklyn körpüsü. Arxasındakı körpünün mənim sonu. Onu da bilmirsən. O təzədir, amma əsas bunlar məşhurdur. Brooklyn körpüsü və o məşhur Manhattan körpüsü. Baku Palace, New York'taki məşhur restoran, Azərbaycan restoran, xaricilər də oturduqda açılır. Çox belə maraqlı üzümlər zaxtları var. Yaşayın.
Elə bir çapay evdir. Kişi gəldi burada parfüm parfüm parfüm. Gətir alaq ondan sən öldür. Abi mənim kaş dokunmaş, kaş var hiç mi? Yoxdur kaş. Kimin? Ayda wait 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 wait. We don't have cash. I don't want you to waste it. Everybody no cash? No cash? Ayda mən sən maşın. Well, you have credit machine? The machine here and ATM machine. No, no, I don't want you to waste your time. I would buy. How much is this? $49. $29 original? Digital. All of them? Original. Aa, original şu an. Original sorun ha. Başı harap. Special price, special. Why is that cheap? Everybody $79, special price. I know, but I want to know if it's original or not because it's so cheap. Skeptical on this. Only one piece. Only one piece. Finish. Everybody left. I trust you. I don't have money. Like cash. No problem. $29 dedi. Deyir bir dənə qalıb da ona görə market. Ala indi oğurlayıb donalar nə bilim gəzir satır. Bu şey satana da pul satana açığı mən əziyyət vermək istəmədim. Çünki nağd pulumuz yoxdur üstümüzdə. O da kartla ödəmə qəbul eləmir də yəqin. Dedi kart. Dedim var post terminal evdim post terminal da var. Dedi yaxı get burdan çıxart gətir. Dedim ana da onu hissə söylə. Malakandayım. Abram Malakan diye burada birazdan sen bir tane kanatçı ödedin. Tüt usta. Sen çok tuttu ya. Onda bir sen neyin? Sakla. Allah zordu. Türk işte bir zordu. Hesabı sizə göstərmək istəyirəm. 4 dənə künəfə, 1 çaynik çay və künəfə qaymaqla da, çünki qaymaq ekstra $2 idi. Sizcə nə qədər olar? Hesab, deyilik və $62. 4 dənə künəfə $2, qopşum, üstəlik vergi $62. Məncə çox bahadır, çünki Massachusetts-də, Boston-da künəfə ilə çay içsən, yəni maksimum $10 olar, maksimum. Burada ama adama nə qədər düşür? $15-16. Yəni də müqayisə eləyəndə bahadır. Amma yedim. Yəni yaxşı idi. It's okay. Daha doğrusu Boston məncə künəfəsi burdan daha dadlıdır. Nə yalandır. Burada qazlar var. Necə də gözəldir həqiqətən. Belə elə bir bulvar kimi gəlsirsən. İşte biz de künəfəni yedik, istəyirik gedək evimizə, biraz istirahat eləyək. Sabah günə biraz tez başlayaq, çünki bugün gec durduq. Normal olaraq, da çünki dünən gec yatmışdıq, həm də yorğun idik. Nəysə, ona görə 12-də evdən çıxdıq, birin yarısı. Orada bildiyiniz kimi yemək yedik falan, sonra gəldik New York'a. New York'a da onsuz da yorğun gəlmişdi. Heç nə, görək evdə başımıza nə iş gəlir, oradan da günü sonlandırasıq əziz izləyicilər.